Arafat'ın sifətindəki o sevinç heç yenilməz olunmazdı. Bir də ki, birinci oyundu, sizin nə maraqlandır bilmirəm, amma pis oynamadı. Maraqlı oyun keçdi, azərkeşlər qollardır gördü. Sentri haldır ki, F komandası ilk gol vurdu bu oyunda. Sonra isə Neftçi qalib gəldi, amma bu futboldur. Əsas odur ki, tam sizinlə razıyam ki, bölgəyə futbol qayıdıb və bu sevindirici haldır. Və əminəm ki, növbəti illərdə də futbol coğrafiyası yenə də bərpa olunacaq. Azərkeşin stadiona gəlməyini mən özüm də inanmırdım. Böyük bir anşlaq oldu. Aşağısı heç-heçə mən fikirləşirdim. Onlar baxmam ki, bu boyda Azərkeş gəlmişdi. Amma Azərkeş də bilirsiniz ki, yəni 12-ci futbolist. Azərkeşsiz futbol olmaz. I'm getting stronger, step by step. The clock is ticking, but there's no time for me. I've been flying from town to town, from London to Taiwan.